Hər vaxtınız xeyir olsun. Əziz və böyük Türk millətim və bu Türk ösələrində yaşayan əsayil qardaş və göhüm millətim, hamınıza sağlamlar olsun, hər vaxtınız xeyir olsun. Mən bu gün uzun bir vaxtdan sonra çıxış etməyə qərar aldım. Mənim uzun müddət vaxt verməyimin səbəbi odur ki, Mən dediklarımı demişəm də. Bax bu işlər mənim dediklərim həyata keçməyincə mən məhəbbət söz deməyə heç bir e, nə havasım yoxdur. Öz işlərimdə, öz elmişlərimdə məşğulam. Müəyyən dərəcədə mən elmişəm 100 milyardlarla pul gətirdiyinə görə sözsüz ki mənim danışıqlarımın çoxsunda müəyyən kampaniya kamp, dünya kamp, ə, dünyanın ə, məşhur kompaniyələri farmasevtik və ə, tibbi kompaniyaları hiteq kompaniyaları hə, hər istəy çaldatsın deməli özünə tərəf çəksin ə, və bir neçə milyonla canını qutarsın. Sözsüz ki mən buna razı deyiləm. Mən ən azı milyardlara razıyam. Çünki mən mənə verlin 1 milyardın əvəzinə mən 100 milyard kompaniyalara pul qazandıracam. Mən onu bilirəm. Eyni zamanda müəllim sap texnoloğum yeni müalicə üsuludur və bu bunun analoqu yoxdur və sözsüz ki mən bunu düz sata bilmərəm özdə bu kapitalistik ölkədə yaşaya-yaşaya. müəyyən iradlar təzyiqlər olsa da mən dediyimi eləyəcəm. Ya bunu mən çox istəyərdim ki Türkiyədə eləyim. indi deyizəm Türkiyənin ən böyük sərfləri bu Yəni deyirəm, bilicsiz, başsız Molla Erdoğanın batçılıq elə elədiyi hakimiyyət dəyişməsə Türkiyə düzələn deyil. Türkiyədən isə bizim Azərbaycan və bütün türk ölkələri hələ kasılıdı. Amma mən sizə o söz deyirəm ki, bu Erdoğanın, Molla Erdoğanın, bu sağatsız Erdoğanın Türkiyəni əl altı eləyən Nəcə İran mollaları İranı halal tə elyən kimi Türkiyəndə halal tə elyən Mold Erdoğan radd olub get, getməlidir. Və bu qətiyən ə, ə, Türklərə gəlirəm. Xeyr deyil onun hakimiyyətdə olması. Mən Türkiyəni bir də ona görə türk milləti Türkiyə Türk millətini ona görə ə, ə, daha böyük qiymət verirəm ki, bu millət nisbətən sivilizasiya görmüş millətdir. Lakin dinin hələ də Türkiyədə həssiz dərəcədə güclü olmağına görə və Molla Erdoğanın sabaçsız Molla Erdoğanın hakimiyyətə gəldiyinə görə sözsüz ki, Türkiyə bu Erdoğanın səviyyəsində heç vaq qabağa getməyəcək, geriliyəcək, narko biznes mərkəzinə çevriləcək və s. Bizim isə, e, yəni deyirəm, ambisiyamız bir böyük Türk milləti olmaq ambisiyamız çox böyükdür və e, müqayisə edilə bilən bir ölkə varsa, biz ox ona oxşamaq istəyən bir ölkə varsa, o da Çin Xalq Respublikasıdır. Çin Xalq Respublikasının, yəni deyirəm, e, ona görə mən tə, e, istəyirəm ki, bu Bu xalq həddindən artıq dərəcədə elmi-texniki tərəqqiyə, e, deməli, şərait yaradaraq çox irəli gedibdi. Psad Amerika ilə bəhs eləyir. Daha doğrusu Amerika ilə eyni səviyyədədir, hətta onu keçəcəkdi sözsüz ki. Çünki e, Çin Xalq Respublikasının partçıları e, kommunist olsalar da, onlar eyni zamanda millətçi kommunistlərdir və bütün xalqını irəli aparmaq istəyən bir dövlətdir, daha dini dövlət deyil. Dini dövlət e, heç Avropada, Amerikada e, dini sayan yoxdur e, və bu e, dini dövlətlərin içində 2 ən axmaq dünyada dövlət var. Onun biri e, İrandır. Molluların hakimiyyətidir, özünüz -öz görürsüz. İkincisi isə Türkiyə Məmlərdoğanın başçılıq etdiyi dini İslam Türkiyəsidir. Bunların başı yoxdur, mən sizə açıq deyim. Bunlar e, bunlar elmin nəzərə almır. Elmi nəzərə almayan ölkə məhvə məhkumdur, əlaltlığa məhkumdur. Necə İran əlaltıdır, Rusiyanın əlaltısıdır, Çinin əlaltısıdır. İstəyəndə İngiltərənə əlaltısıdır, Amerikanın əlaltısı. Yəni bu ölkə içə qabığı gedə bilməz. Eləcə də İslam Türkiyəsi, Türkiyədə İslam Respublikası necə ki İran olan kimi bu batısı Molla Erdoğandan nə gözləsə, bu da molladdır. Savad olmuyan bir molladdır. Bunun heç bir elimiz abadı yoxdur. E, və bundan nə gözləyəsən? Və e, mən burada yenə də deyirəm. Mən bunu dəfələrlə demişəm və bu bizim türk millətlərinin inkişafı üçün Türkiyədə hakimiyyət dəyişdirilməli olmalı. Mən türk Sivil xalqına müraciət edirəm. Mütləq Erdoğanı radd edin bu Moğ Erdoğan hakimiyyətdən. Və o e, deməli Türk birliyinin qatı düşmənidir. Heç vaxt Türk e, Türk birliyinə e, mühafizə olmayacaq. O Türkən aldatdığı kimi bütün Türk ölkələrini aldadaraq onlardan e, rüşvət alaraq milyardlarla korrupsiyaya bulaşmış bir molla E, rejimidir, İslam rejimidir e, Türkiyədə. Və bu mütləq getməlidir. Mən gələn deyirəm, bu uzun müddət onunla davam edə bilməz. Türklər özlərinə daha sivil, e, daha elmi e, bir ölkəni özlərinə başçı seçəcəklər. Mənə elə gəlir ki, bu Qazaxstan olacaq. Çünki uzun zaman Qazaxstanın Çinlə yaxın əlaqəsi və e, ə çinlə həddindən artıq dərəcədə ən böyük dövlət ticarətinin olması milyardlarla sözsüz qazaq xalqının ümumi səviyyəsində yüksəkdir və o tezliklə başa düşəcək ki, Türkiyə molla rejimi, Ərdoğanın başçılıq elədiyi molla rejimi artıq Qazaxstanı qane edə bilməyəcək. Qazaxstan ərazicə çox böyükdür və hasilini get-gedə sürətlə artır və o Çinə tərəf üzün tutacaq və Çinlə hələlə verərək türk dövlətlərinin Çin ə, xalqı ilə qohum olmasından istifadə eliyərək dinə az fikir verərək cüzi fikir vermək lazımdır dinə. Qatı dinə va din nəzərə alınmamalıdır. Necə Çində olduğu kimi elmi texniki tərəqqi olmalıdır. Bu elmi texniki tərəqqi Çindən götürülməlidir. Çünki Çin bizə qoğun millətdir e, və e, avro heç, heç bir avro Avropa ölkəsi, heç bir e, nədir nə Amerika, Kanada və s. bizə yaxşılığını istəmir. Onu bilin. Onlar istəyirlər ki, e, Türkiyə məsələn, hansı ki gözə görürsən, indi Türkiyədir. Türkiyə 56 olsun. Ona görə Molla Erdoğanı hakimətə qoydular. Eyni zamanda rusların özü də bilirsiz Məmlər dəğanı müdafiə elədi, qoymadı onu hərbiçilər devirsin. Avam köç millətini də qızışdıran o İslamçı Türk millətini Rusiyadır və Qərb ölkələridir, onu bilin. Bir də İrandır. O ona görə onlar Məmlər dəğanı İslam Türkiyəsi yaratmağına deməli səbəb oldular və onu hakimiyyətdən götürməyə qoymurlar. İsteyirlər elə əbədi hakimiyyətdə qalsın. Molla Erdoğan da onu istəyir və e, özünüz gördüyünüz kimi burada Türk istihbaratından danışmağa dəyməz. Türk istihbaratı çox zəifdir. Mən sizə açıq deyirəm, mənim şəxsi fikrimə görə Türk istihbaratı Rus e, e, kəşfiyyəatının, istihbaratının əlində bir e, e, provinsiyal bir istihbaratdır. Özünüz gördüyünüz kimi Erdoğanın Hökumiyyətdən salmağa hərbiçilər tərəfindən qoymayan deməli Rus Putin'in ə, istihbaratı oldu. Putin dedi ki, bu, bu vaxtı deməli Türkiyədə hökumət dəyişikliyi baş verəcək, hərbiçilər hakimiyyətə gələcək, qoyma. Eyni zamanda o hərbiçilərin hökumətə gəlməyini qoymayanın biri də Türkiyənin içində böyük gücə malik olan Rus istihbaratıdır. Yəni Rus razvetqasıdır. Eee, Rus razvetqası Türkiyənin içində Türk istibalatından güclüdür. Çünki qiyamın olmağını hərbi qovlar verdilər Türkiyəyə. Türkiyə bilmir, Türk istibalatı bilmir. Özüm hətta Türk istibalatının böyüyünün hansı e, cinsdən olduğunu, Türk olub olmadığını da bilmirəm. E, və e, ondan başqa da Ərdoğan özü deyirlər, "Laz millətindən də, Türk millətindən də" Erdogan e, İslamı e, əsas proqram kimi götürüb və İranın tayıdır. Və İranda olan 45 milyon, Azərbaycanda olan 10 milyon, 12 milyon əhalini e, tələyi türk canı maraqlandırmı, türk canı maraqlandıran ancaq nə qədər Rusiyadan neft və qaz alacaq. O, özü bilir ki, Azərbaycanın prostitut hakimiyyəti, Azərbaycanın kumarbaz hakimiyyəti İlham Əliyevin batçılığı ilə bu bu heç də İlham Əliyevin batçılığı deyil. Bu da Türkiyə kimi Türkiyədən də 100 dəfə bəter Rusiyanın altında olan Azərbaycan e, Respublikasıdır. Azərbaycan oğurbaşı Respublikasıdır. E, bir adam ki, bir rəhbəri ki Ruslar təyin eləyə e, İlham Əliyev də onun satqın atası, ba e, Türklər babası deyir. E, e, KGB generalı İlham e, Heydər Əliyevdə eyni zamanda İlham Əliyev də onun oğlu kimi ruslar tərəfindən seçilib. Onlar yaxşı bilirlər ki, e, İlham prostitutdiki kişiliyi yoxdur onun. E, yeri gələndə işi fırıldaqçıdır. Yeri gələndə ruslara da fırıldaq gəlmək istəndə boş tutmayanda tez arvadını və qızlarını göndərir Putin bu yanına. Budur buların e, gördükləri. Birdə ki öz xalqına divan tutmaqdır. Mən ona öz xalqı demirəm. İlham Əliyevdə türk qanı yoxdur. O ancaq sadəcə olaraq fırıldaqçıdır. Necə Erdoğan laz olan kimi bu da hansı millətdən də özü bilsin, o Azərbaycan millətinə divan tutur. Bu da rusun qoyduğu adamdır və rusdan icazəsiz heç görürsüz bö böyük vəsiflərin heç birini dəyişə bilmir deməli ancaq pul yığmaqla məşğuldum bütün xalqı oğurlamaq, pis günə salmaqla. O da rusların Türklərə qarşı tarixi düşmənçiliyindən əralı gəlir. Onu bilin, Azərbaycanda nə qədər rus pərəstələr var. Onlar başa düşürün ki, tarixan ruslar bizi hamımızı ə, həddindən artıq dərəcədə cənasidə uğuradıb. İçə Qazaxıstan, Özbəkistan, Türmənistan, Qırğızstan olmaqla həssiz dərəcədə görüb biz onlarla barışa bilmərik tarixdə ona cavab verməlidir ruslar bu qırğız türk dürgünə və yenə deyirəm bunun üçün isə Türkiyədə türk xalqı mütləq gərək Molla Recep Tayyip Erdoğanı rədd eləyib dəyişsin və və o həbsə getməlidir qazandığı milyardlara görə öz qohumlarını milyardlar qazandırdığına görə bu adam xalq haqqında düşünmür bu adam öz qohumu öz korrupsionel qrupu haqqında düşünür və ə, Erdoğan mütləq rə doğru getməlidir. Gecə tez yoxsa Qazaqstan Çinin vasitəsi ilə türk ölkələrinə başçılıq eləyəc tezliklə. İndi onu da siz görəcəksiniz. Amma Erdoğanın dəyişməyə vacib lazımdır. Mən bunu sizə deyirəm ümumi siyaset kimi, o geostrateji siyaset kimi və ə, mən ə, qulaq asıram düzdür o Ərdoğanın bir də axmaq xüsusiyyətin birində o professor doktor İbrahim Östürkdür. O Ərdoğanın əleyhinədir. İbrahim Östürk deyir ki, mən məhdə qalım. Deyir 18 milyon ə, Türkiyədə güya ki Fethoçu var. Am bu boyda Fethoçu ola? Deməli Fethoğlu nəsə yaxşı yaxşı adamdır da o Fətullah Güllə. Və Türkiyəni müəyyən qədər inşaf etdirməyinə səbəb oldu. İslam dinindən ə yəni deyirəm ə, onun münasibətini bilmirəm axı ki 18 milyon belə çıxır ki Petroçu Türkiyənin 3-də 4-də biri Petroçudur. Bu nə deməkdir? Bu vəbsə milləti bölmək, ayxan falan kəsstən, ayxan falan kəsstən heələ lazım deyil. Millət bir olmalıdır. Və milləti belə bölmək Erdoğan'ın ən böyük səhvlərindən biridir. Necə İslamı rəsulən kimi. Sonra Abdullah Çevçi də O e, baxırsan guya alimdir da. O eyni zamanda qazetçilərdən Hakan Bayraqçı düşüplər Erdoğanı müdafiə eləyirlər, İslamı müdafiə eləyirlər. Birdə ki, iqtisadi inkişafı e, nəzər belə nəzərdə tuturlar. Saf olaraq, a, mənim deyəcəm niyə səhvdir? E, i̇qtisadi inkişaf odur ki, Türkiyə öz torpaqlarını Ərəblərə satsın. Deyir ki, əvval kimində bu ərəblərə qoyun gəlib əsasən 5-6 quruşla türk xalqına gedəcəy onda. 5-6 quruşa görə torpaq satırlar bunlar. Başa düşmürlər ki, nə Abdulla çilçinin gən e, dediyim səviyyəsi o səviyyədə deyil ki, və ya yaltaqlanır mən bilmirəm. E, e, və haqan bayraqçı da üzündən görünür ki, qəzətçi olsa da hələ savatlı adam deyil. Ə e, yapışıblar ki, yo ərəblər gəlsin, torpaq satsın, xarici ilə gəlsin, torpaq alsın və onlar pul xəştiyəcəklər. Türkiyə Türkiyə e, beləliklə görək ki, ticarəti, xarici ticarəti güclənəcək, turizm gələcək və sairə gələcək. Mən sizə deyirəm ki, ağıllı ölkələr bu hərəkəti eləmlə. Bu gec ölkələr gözlərinin başı yoxdur, pul qazana bilmirlər. Erdoğan kimi səfi adam pul qazana bilmir. İndi e, düşüb ki, yo, türk e, e, xalqı deməli başqasının hesabına dolanmalıdır. Elə belə şikastı adam kimi. Mən gəl deyirəm Çindən misal götürmək lazımdır. Çin Xaq Respublikasından. Çin Xaq Respublikası elmi-texniki tərəqqini gücləndirməklə məhsul artımına, ən yüksək səviyyəli məhsul artımına ə, səbəb oldu və satmaqla da dünya da alır onun produktlarını. Həm ucuzdur, həm keyfiyyətlidir. Və ə, beləliklə ə, Çin Xaq Respublikası gücdən Vətən xalq respublikası öz torpaqlarını nə e, Ərəblərə satır, nə xarici Avropalılara, nə də Ruslara. Amma Ərdoğanın Erdoğa, Molla Mollardovanı bacılıq elədiyi İslam Respublikası isə deməli nəinki torpaqlarını, vicdanlarını da satırlar ki, gör şonla dövlət də olacaq. Xeyr, onunla dövlət də olmayacaq. Bax, Türklərin içində biri də mənəm ki, elmi-texniki tərəqqiyə e, əsas götürürəm. Mənim şahsan e, kəşf edəcəyim, daha doğrusu teoretik olaraq mən onu kəşf eləmişəm, praktiki də kəşf eləyəcəm, onun çətinliyi yoxdur. Amma mən indiyə ki mən ona görə kəşf eləmirəm ki, bu sekretim yayılmasın. Mən gələr onu e, e, yaxşı danışam, o öz millətimin ölkələrindən danışım. E, və Türkiyə mənim kimi adamlar lazımdır ki, türk elmi texniki tərəqqini gücləndirsin. Məsələn, mənim sap texnologiyum, super antibiotik texnologiyası yeni mərcüsü oldu, ham da alacaq. Və çox da effektivdir. 3-5 günə xəstəni sağaldacaq. Hər hansı bir infeksiyadan. Və eyni zamanda kanserin müəyyən çox xəstəsinə. Məngən deyirəm, biz beləliklə Türklər pul qazanmalıdır. Necə Çinlilər elmi tədqiqat tərəqqini gücləndirib pul qazanır. Biz də biz Türklər də ondan misalımızı götürməliyik və Çinlə yaxınlaşaraq elmi-texniki tərəqqini çindən e, qəbul etməliyik. O bizə verəcəyi mi texniki tərəqqi nən ki Avropalılar və Amerikalılar. Amma bu Məllərdoğan yanda deyirəm və onun ətrafı yalançı alimlər Abdullah Çevçi kimi və ya Hakan Bayraqçı kimi səhv yolla gəlir. Yo, xarici ilə gəlsin, torpaq alsın, türklərlə olaraq qulluq elib müəyyən qədər pul alacaqlar. Bu Aybala sən Türk millətini mi, niyə aşağılarsan axı? Çxam Türk millətinin başı da o bir millətlərdən yuxarıdır və s. də. Yəni də deyirəm, misal çindir. Çin Xalq Respublikası. Və mən bunu, eee, sizə çatdırmaq istəyirəm. Mən eyni zamanda Halub Tatarə e, bu türk e, qə, qəzətcəsidir və yaxud da ki, eee, videoda çıxış eləyir Halub Tatar e, və eee e, Bu da çox düzgün olaraq Erdoğanı tənqid edir və düzdür, düz danışır. Və Türkiyənin güclənməsi, Türkiyənin Aq dənizində adalarını geri alması üçün birinci Türkiyədə elmi-texniki tərəqqi güclənməlidir və Çinlə e, e, hər tərəfli, deməli, e, iqtisadi, siyasi, elmi-texniki e, və hərbi e, ittifaqlar yaradılmalıdır. İran ala keçirilməli idi. İran həmişə türk övçəsə. Mən bunu 50 dəfə deyirəm. Bu bu başsız mollaya Mollayev doğana bu çatmır. Mollayev doğanın raddə olmalıdı türkçə türkçənin başında. Mən gəl deyirəm o bizim işimizi çox çətinləşdirdi türk dili yaratmaq üçün. Mən bir də onda sizə deyim ki Sovetin rusun qoyduğu, Sovetin yox, rusun qoyduğu ə, ə, başçıların hamısı ə, deməli ə, radd edilməli. Dax hakimiyyətdən İlham Əliyev qarşıq, fırıldaqçı, prostitut bir adamdır bu. Bunun işi ancaq pul toplamaqdır. Və eyni zamanda başqa türk ölkələrində kimin günahı var, kim xalqın pulunu yiyibdi, hamısı deməli radd edilib tutulmalıdır. Bax mənim dediyim budur. Mən sizə yenə deyirəm, o mənə çox yazırlar ki, niyə çıxış gəlmişsən və s. elə. Çıxış gəlməklə deyilə İmacsa çıxış elib demişəm də bu sözləri. Yenə də deyirəm. Mən bax bugünkü çıxışımın səbəbi budur və mən e, Türk xalqının müəffəqiyyət arzulayırəm ki, radd eləsın bu Erdoğanın çon dalınca da biz e, İlham Əliyev radd eləyə bilək. İlham Əliyev müdafiə edəndə Rusla, Erdoğan da ikisi bir yerdə, ikisi də korrupsiyadır, ikisi də alçaqdırlar. Bax mənim sizə dediyim bu qədər. Sağ olun. İnşallah yaxşı xəbərlər eşidərik. Dindən uza olun, elmi texniki tərəqqini inkişaf ettirin. Bax, mənə sizə dediyim budur. Kim dinə əsaslanır, o həmişə udulacaq. Din qolğaları quruşundan qabaq. Vəssalam. Sağ olun. Hər vaxtınız xeyirə qalsın. Sağ olun.